Niderlandda vaksinasiya prosesi başlayıb və davam edir. Hazırda biz Islandın bələdiyyə səhiyyə xidmətinin COVID-19 virusuna qarşı insanların peyvəndləməsi üçün ayırdıqları xüsusi bir məkandayıq. Birazdan içəri girib bu prosesin Niderlandda necə getdiyini, necə davam etdiyini və insanlar tərəfindən vaksinlərin necə qarşılandığını sizə də göstərməyə çalışacağıq. Hazırda Niderlandın bələdiyyələrinin səhiyyə idarələri tərəfindən ölkə üzrə COVID-19-a qarşı peyvəndlərin vurulması üçün 61 xüsusi yerlər quraşdırılıb. Ancaq bu ilin aprel ayının sonuna qədər bu yerlərin sayı 100-ə qədər artırılacaq. Bura Zvolanın peyvəndləmə mərkəzidir. Vaksinasiya prosesi bir neçə mərhələdən ibarətdir. İnsanlar səhiyyə idarələri tərəfindən dəvətnamə alandan sonra bura gəlirlər. Bizim həkimlər və tibb bacıları tərəfindən ilkin müayinə edildikdən sonra qeydiyyat aparırıq və bu sənəddə heç bir şikayətin olmadığını qeyd edib vətəndaşları içəri yönəldirik. Daha sonra isə növbəti mərhələ, yəni peyvənd edilmə başlayır. Peyvəndləmə prosesi Niderlandda əvvəlcə bu otaqda başlayır. Dərmanlar burada hazırlanır və təyinatı üzrə paylanılır. Bu məkanda biz peyvəndləri hazır edirik. Pfizer əvvəlcə duzla qarışdırılmalıdır. AstraZeneca sadəcə özü hazırlanır. Vaksinləri hazırlayıb peyvənd edilən otaqlara göndəririk. Mən burada əczaçılarla birlikdə dərmanların keyfiyyətinə və günlük miqdarına nəzarət edirəm. Niderlandda artıq 90 yaşından yuxarı olan insanların 61%, 85-89 yaşlarında olanların 68%, 80-84 yaşlı olanların isə 42% peyvəndin ilkin dozası ilə təmin olunublar. Peyvəndin ilkin dozasını aldım. Mənə vurulan peyvənd Pfizer idi və bu mənim üçün ən idealıdır. Heç bir ağrı hiss etmədim. Peyvəndin ilkin qoruyuculuğu 5-6 gün sonra başlayacaq. O vaxta qədər yenə də diqqətli olmalıyam. Niderlandda peyvənd olunan hər kəs, onlar üçün hazırlanmış xüsusi, bax, buradakı gördüyünüz kimi gözləmə zalında 15 dəqiqə müşahidə altında qalmalıdırlar. Çünki peyvənddən sonra onların səhhətində hər hansı bir problem yaranarsa, burada xüsusi həkimlər müşahidə altında qalmalıdırlar ki, anında onlara müdaxilə edilə bilsin. Əgər 15 dəqiqə vaksin əldə edən vətəndaş özünü pis hiss etmirsə, 15 dəqiqədən sonra rahatlıqla evlərinə gedə bilərlər. Niderlandda hazırda AstraZeneca peyvəndi 65 yaşa qədər olan insanlar üçün nəzərdə tutulur və istifadə edilir. Ancaq bu həftə Niderlandın Səhiyyə Nazirliyi Səhiyyə Şurasından AstraZeneca peyvəndinin 65 və daha yuxarı yaşda olan insanlarda da istifadə edilə biləcəyini araşdırılmasını istədi. Əvvəlcə əhali arasında peyvəndlərə qarşı şübhə vardı. Ancaq sonra biz insanları məlumatlandırdıq. Artıq heç kim şübhə ilə yanaşmır. Çünki pandemiyadan qurtulmağın və normal həyata qayıtmağın yeganə yolunun vaksinasiya olduğunu başa düşürlər. Biz əvvəlcə qocalara peyvənd etdik. Daha sonra işləri bilavasitə insanlarla bağlı olanlar vaksinin ilk dozasını aldılar. Çünki işi ilə əlaqədar çox ünsiyyətdə olan adamların virusa yoluxma ehtimalları da yüksəkdir. Heyif ki, hazırda yetərli sayda vaksinimiz yoxdur. Görürsünüz, hazırda burada sakitçilikdir. Ancaq ümid edirik ki, yaxın zamanda hər kəsə yetəcək qədər vaksin ilə təmin ediləcək. Bu peyvəndlər bir neçə həftə aralıqlarla tətbiq olunur. Məsələn, ikinci doza üçün müddət Pfizer-də 3 həftə, digərlərində isə 4 həftə nəzərdə tutulur. Niderlandda hazırda 1 milyondan çox insan peyvəndin birinci dozası ilə artıq təmin olunublar. 331 mindən çox insan isə ikinci dozanı alıblar. Niderlandda peyvəndləmə prosesi yanvarın 6-sından başlayıb və davam edir. Plana əsasən isə bu ilin sonuna qədər bütün Niderland sakinləri peyvəndin hər iki dozası ilə təmin olunmalıdırlar.